Türkmen Uydu kanalından yepyeni bir gün karşınızdayız. Hayırlı günler dilerim bütün seyircilerimize. Bir Fincan Kahve programında yepyeni bir gün, yepyeni bir misafir. Bugün misafirim 1995 doğumludur. Yetenekli genç bir kadındı. Medya yolunda çalışar. Aynı vakta meslektaşımdı. Radyoda ilk ardımın atmış. Şimdi de çok beklettirmeyeyim sizi. Hemen geçeceğim misafirimize. Sizlere daha fazla yakından tanıştırağın özünü. Evet, sayın seyircilerimiz, programımız sizlere devam edir. Geçen hemen tanıştırım sizi yakında misafirimize, Bara Muhammed. Hoş geldin Baracığım. Hoş bulduk, çok memnunum. Güzel bir sefafadı. Bir muvaffak etsin size, bir güzel bir fırda iade. Sen de muvaffak etsin size. Hayatım, çok sağ olasın. İnşallah. Çok sağ olasın. Davetim kabul ettiği için bu güzel sohbeti yapan güzel fincan kahvamızdan. Peki programımızdan biz sen biraz sohbetimiz yaptığımız aslında kahve içerik. Ama ilk önce sorum senden ki sen kahvenin nece seversen? Yani soğuk olsun, sıcak olsun mesela. Sıcak olsun. Her insan vardı kahvesi hastı. Mesela bir şekil yapar özel. Ben bir kahvem acı severim. O sıcak da olsun. Ne güzel. Ha, şimdi bizim zaten trend oldu yani sağlık kahveler falan. Ben onu hiç sordum senden. Ben biri severim yani kahvesi sağlık. Ama sıcak gene insan kalır sıcak kahve sever. Peki. Sen medya yolunda çalıştığı aslında başlayalım. Ki sen nece girdin medya yoluna, izaha yoluna koyduk, müziğe oldu? Birinci şeyde girdim idada. An tarih Necet Yağın Emin'den bir arkadaşımda Emin Alame Abki tanısı sözden. Fakirdik orada dedim özne bir muhibi vardı bir alemdere bir fikri verdim özne. Çünkü özne... Sen uşakken sen vardı bize. Tamam bir fikre varımdı yani çünkü ben özüm yani oturam bir prova ederim yani yalnızım şey ve çok haz ederim böyle yani çıkarım idare çıkarım bir yani seviyor yani ciddi yakın hakikat seviyorum çok şey ederim. Peki sorum sana kamera seviyorsan ya yok? Çok seviyorum tasvir hasafan. Zaten bu çok önemli yani sunucuda olsun ki kameran seviyorsun kamera o günde seleşebilsin. Aha aynı vakte sorum sana ki sen o ehlatun devru neydi bu koşulun yani? Birinci şeydi ehliyetim de tabii biz de bir müştemimiz çok muakkattı, çok bir tekayid vardı ama nerede biz de yani bir müştemimiz şarkıydı yani bir şey alam tekabül yani çok tekabül etmez. Diğerler yani ben bir necedi yakın bir ihtisas varım da der oktisat bilirsen ben xerici edem ihtisatdan. Necedi yakın muhibeyden ihtisasım ayrı bir şeydi. Biz diyebilirlikte yani çok önemli diyor ki alamdaki alam bitirsin yani önemlidir. Ama insan varisi özde muhibe, ses, kabiliyet, rağbe aynı vakta. Başarılı oldu yani. Akit, tekabül ettiler. Çıktım etiyade şey, girdim. Stad Emin'den aynen kusur etmedi. Stad Yılmaz'dan geldik, Stad İsmail'de geldim. Sen müziği aslında radyo grupta vardı. Radyo grupta, böyle. Selamımız orada radyo grupta. Bütün ekip arkadaşlarımız da zaten yani. Tamam, selam verilemezler için. Çünkü özler hiç kusur etmediler benden. Girdim, istekbel ettiler beni. Yani çok güzel bir şeydi yani. Alem mecalinde kebidayet diye yani ilk başlasan. Sıkıntılar hiç çekti. Mesela ses tonu nahiyesinden, av ilkate. Küçük bu biraz her kimse böyle tez başarmaz özünü yani. Ki izahayı çıkmak ister biraz cüret olsun, ses tonu olsun. Yani. Ben cüretim, elhamdülillah cüret varımdı. Ama nerede bir müşkere varımdı. Sesim çok azdı. Ha, ama yavaş yavaştan, aferin yavaş yavaştan inşallah iyi oldu. Ben birinci halkan birinci programı çıktım. Aynen Beth Mubaşır çıktık. Bir program benim Stad Emin'den çıktık. Hamasat Leyl ettik bir program, küçük bir programı. Baktık yani yavaş yavaş baktık انه يعني من özüm elhamdülillah yani tatavvur ettim mutalaa ettim bir yani Necdet Yağın ayrı bir idaaya şey dinlerim. Elhamdülillah yani. Dinlemek de çok önemli. Çok iyi de. Peki geçelim bir kısa bir araya sonra ardından sohbetimizi kemeleyelim.
ki, programımız Qadrı Yerdən sizlərlə davam edirik. Bu güzel sohbatımızla, məsləkdaşımla. Peki, geçerim. Sən, məsələn, sorum, hər insan, indi bir mən, uşaq ikən çox sevərdim, yəni, xəbər oxumaq qoydayağın, müziğa olasan. Bir kere uşaq idim, hani biz məktəbdə oxurduq, gətirərdim kitabı, xəbər kimin oxurdum. Bir kere hocam, mən vaxt deyərdim, yəni, zil sənə uyur eləm. Düşünərdim, ondan sonra qorxardım ki, yəni, əhlətim qəbul etməsi falan. Amma çox güzel bir fırsat oldu məndə. Düşündüm sən ki, uşaq kəndən belə bir şeylər oldu səndə ki, həzi dərdi, yəni, sunuculara baxdığı asada televiziyonda sevardı bu məcəli? Evet, bədə. Sevardım çox, yəni, mən uşaq idim, dedim sənə, yəni, çox sevdim ələm, bir şeydi, yəni, çox həqiqət sevirəm. Baxaram, yəni, belə çıxarlar, idə ədə şey, xəstən televiziyonda aynə çıxarlar. فقررم يعني من عنده حزيت تم تمني أدرم من أزليدن الله شيء فالحمد لله يوش يوش إن شاء الله أزوزم تطور أدرم أزوزم محاولة شغل يعني شيء داغن نجد ياغن ده بتر ولاغن ده يعني Daha fazla, hə. Zatən, eləm, bitməyən bir şeydir, mən deyim sənə ki, məncə öz-özü tatuir etdi, o hələ insan istər daha fazla öz-özünü tatuir etsin. Yəni, bir mərhələ yetişdi, yoxdur ki, deyəsən, bitdi, mən yetişdim daha. Yox, istər hər vaxt öz-özü daha fazla tatuir etsən, küçük eləm, bir, yəni, deyərək, bir mütatavur bir şeydir ki, hər vaxt təhdif olunur. Hə, aynı vaxtda, Uşaq idik, görərdik, məsələn, müziyələr oturublar, deyərdik, acaba bunlar necə televiziyona girirlər, necə televiziyonun içində oturublar. Bəzi uşaq vardı, deyər, məsələn, şeydir, müziyə özəm o ki, televiziyonda oturubdu, yox, söyədə falan. Bizim zamanımızda zətən yəngi şey çıxmışdı bizim cilimiz, 1998 müəllib ödəyəm, Afəçədə yəngi şey çıxmışdı. Tamam, geçəxin proqramlar sən özü nə həz edirdin, məsələn, vərəsən, məsələn, olsun fükahiyyən, ciddi olsun, siyasi olsun, iqtisadi olsun, üçər insanın bir tarzı vardır. Bəli. Mən proqramım həsəb şəxsiyyətim, təbən, həsə etdim çox, yəni, bir proqram bir təvəli olsun, necə deyəm, bir müştəməmiz bilsin siz, həbbimiz, yəni, qərək və bir nəsihət verəqəm özləri üçün, bir tətəvvür, bir şey təqafi verəqəm özləri üçün, yəni, محاولة يداغن نجد ياغن بكتشك بالنصيحة ويراغن أوز دايجن يعني بير البروغرام يبطم اندمان بين الناس قادة عينان بأو زمان دا عينان بهر جن بير موضوع يعني شخاداغن على ما بخاخن على مر اينا دا بالفكرة طبعا على ما يخون وصن إنسانا طبعا يعني على ما يخون وصن قيد طبعا فبالار دا نجد ياغن على ما تشوخ تقبليت بنا جنك بين الناس نجد ياغن على من يعني تشوخ نجد يعني يخون عضو أذن هذا، فبرسند يعني إن شاء الله ده يعني تخ شيء تم يعني مساعدة مساعدتي تخ مساعدة عن طريق عن طريق أو برنامج يعني برنامج تم تخ مساعدة قاعدة تم يعني نصيحات شيء الحمد لله يعني الحمد لله إن شاء الله تعبتون أهلاتون رول نايد بنتا دور نايد أهلاتون كتبين زبلك مجتمع مزبرز قضاء شيء تمس خاصة سن مثلا بشقة كلية بتربس إدارة واقتصاد قد يعلم إعلام دوق يعني بنتا رأي لا نايد دغم كمان طبعا مش مجتمعمز حبوا بزبيس اسمه هذا مجتمع الشرق ده فبلا قص خاصة يعني تخار كاميرا ده علم ده شيء يعني قالك ما دياغن نجد دياغن تشوخ تقبل ايت مادلر اما انا ده يعني يوش يوش تان قردم انا من يعني بالشخصية وارمضة سيورا بالطموح وارمضة بنا فاعتياد يوش يوش تان تقبل هذا شو مبسن اعلم وخياصا مثلا بالا شو مبسن اعلم كلياس وخياصا يو حاليا جزاك بالدغم جاء ماجستير تقديم ايد بسن ماجستير تقديم شام ها ان شاء الله ماجستير بترام احتمال ده اعلام جرام كليه ده جرام شو كيف بمت شخصي جرام يعني حس ايد رم اون نجد ياغن تطور ايد رم ان شاء الله بيكي سن دو معنى يعني çok destekleyen vardı çok alıştıran da vardı aynı vakta bir normal bir necid yağın bir teşriye, bir hakikat vardı ki sen her vakit düşəndə onu düşünəsən. Küçük insan normal bir şeydir. Arada sırada bir ürək sıxılma olur özündə, düşünər deyər, bəsdir, bırakayım, vazgeçim. Olub belə şeydir, mütəqqədəmdir ki səndə olubdur yəni bu. Nə vardı ki səni bir də necidələr dəfə daha fazla çabalıyasan ələm yolunda? Dəfəən bir şeydir.
من طموحهم وارمدا شخص طموح وارمدا أمانادي يعني بس أن أنت حاسة يعني أجد يعني خاصة أنت ماجستير أخرى فدي أدم ماجستير بترم أزوزم دهابة يعني تطوري أدرم أزنا Programımız kaldığı yerden sizlerden devam ederiz. Tekrardan fakramıza, numara fakramıza gitmeden önce sorum senden ki yani her eylemde biraz korku vardı. Evet. Aynı vakitte korkuyor ki insanı bir askere çeker. Evet. Sen ne oldu sende isterim birinci diye. Sen ikinci de kızlara nasihat unet. Bu yani korkudan yani. Bəli. Mən birinci proqramın deyəmirəm sənə, yəni mən təvatür yox idi, bəli, var idi. Ətiyadı təvatür, qalaq var idi. Birinci proqramın çıxaram, xəstən mən çıxdım, birinci proqramın çıxdım, bəs mübarizələr həmən düz, yəni bəs mübarizələr çıxdım, bəli. Amma nədə, yəni alışdım birinci proqramın ətiyadı. Yavaş-yavaşan o qorxuda, yəni şey necə deyəqən ki, çıxdım, təvatür də yoxdur, ətiyadı alışdım. Ruh hakikati de kesirim ama fark vardı ile aydın televizyon ki indi kamera öğünde oturup sen falan. Akid, akid fark var. İle adı da nece diyorum. Maneviyen nece şeydir sana? Maneviyen öz özüm baktım yani iyiydi tatavar ettim şey yani dedim o da bir hafız da vardı bana yani. Ne güzel. Ha, fenasihat oynam ki yani alam da şey istere alamı olsun. Birinci şey de gerek mi olsa bir cüret de gerek mi olsun. Tevettürden uzak olsun. ثقة ثقة أهم شيء ثقة أكيد ثقة أهم شيء ثقة ده نانجا خاصة قصدا يعني نانجا نقدر ثقة أوصى ده حفظ ده كامل جدا يعني بتوخ توخ زادا يوخته كنت من توخ أخشلار موارد جورا مثلا ديلا بس حاز يدرغ يعلم ده تشاشان أما أي وقت أو قدر كي مثلا دائما ثقة يوخته وإنما تشاكل مغوارد كامل ده بير وطمع وارد قول يعني كنت توخ لقاء تيتم زادا أي وقت Hani giderdim yanlarına, bakardık hani tekrarlarla şey derler falan. Hı-hı. İnsan olur. Akid olur, tamam. Çok atiyadi bir şeydi ama ister insan biraz daha fazla tekası olsun öz özüne, hatta kendine de daha korkun olmasın. Gerek, tika çok mühimdi. Öz özün tika gerek olsun. Bir tecih necid yağın, yani bir videonu edeğin, bütün başarıda, gedeğin eva bahağın öz özüm nerede, nece çıkmışam. Görürüm yani بعض انت من اول شيء دمن من يعني نجد ياغن برنجا بروجرام شختم باختم دادم قاي من اودا اوترم باخد باخد كرك ما اوترم باخد من غلط موار اي شيء دقت ايت ما مشام يعني انتبه شخ انتبه ايتم يعني بلردان فاون اون بالغلط موار اذا عادي اتمام كنت بروجرام عادي اتمام زين اما بيجي سؤال سؤال سنه كي اولب سنه deyib sən o videoya baxmayayım, hiç hiss etdi bir o videoda yani bir yerde çalışıp sakın. Bəli, yani. Çox olub, çox olub. Olub, mənə də olub. Çox olub, əkid olub. Peki, bəzi kere deyərlər, kızlar ne ki biraz fazla cüratlı olur ki, o kız ki sinəb çəkər yani çox, hani Instagram'a əndirər. Məncə də bu təsir çoxdur. Yani hiç olub sende bu mesela korku yoktu kameradan ki sinep çeksen, selaşsen mütabelerden. Çünkü bizim indi Instagram'ımız yani mütabeler sorular şeyler fes selaşsen. Bu biraz korkudan çıxardan insanı. Bunu təcrübə edibsən hiç? Təcrübə etmişəm, evdə oturmuşam aynən. Yəni necə deyəqən öz-özüm kamerada açıram kameranı və necə deyəqən sələşirəm, kameradan sələşirəm daha iyidir. Yəni təcrübə edəqən, yəni bəttən əvvəlin çıxardan gərəkmə ona edəsiz. Peki, bu çox önəmlidir. Çox bizim sunucular yəni görürük. Ki özləri baxsan sələşəndilər sinəbdə, Instagramda, sosial medyada. Daha ondan sonra midye yoluna çalıştılar, başarılı oldular yani. Küçük özleri seleşen olduğuna kamera öğünde korkusu daha kalmaz, normal olur özü için. Evet. Bu çok bence yani çok önemli bir şeydi. Küçüğümün doğrusu diğerdim, mühim değil, mühim sen kamera öğünde bilesen. Mobil her ne şey diyor ama
bildim özüm ki çok bildim. Bəli, gərək mən onu etsin. İki ürdəki qorxun çəkər. Əkiyyəm. Necə deyəm? Özü daha fazla təqə, gücü daha fazla olsun. Peki, geçen bir kısa bir araya, sonra numaralar ve terası geçen. Tamam. Bana nasıl numara şans tutar seni, sorularım da biraz farklıdır. Akit. Ve geçen bir kısa bir araya, sonra ardından numaralar fakarasına sizlerden devam edelim. Evet efendim, programımız kaldığı yerden tekrardan sizlerle devam edilir. Geçen numaralar fakarasına birden altıya kimi veririm sana? Tamam. Ne numarası seçsin? Bir. Bir? Hı, ne güzel. Bakalım bir ne çevirip sen uç. Gelsen sen için bir başka ülkeye. Necə deyəyən, orada yaşamaq, haz etsən. Gelsen sen için bir fırsat yani başka ülkede yaşayasan. Nəxsus ülkeni seçsin? Türkiyə. Nə üçün acaba? Nə fərq edir? Bizim dilimizə yaxındır məsələn? Dilimizə yaxındır. Zaten mən yəni çox əcvaən çox həzz edirəm orada. Yəni mən istədim əvvəl kərə sən indi korona gəldi. Fə mən düşünmüşdüm, düşünmüşdüm magisteri orada oxuyayım. Bəs fürsət olmadı. Məsələn o xəstələrə gəldi şey. Məcburam burada oxuyayım. Elhamdülillah. Bildiğime göre madem biri seçtim, anası diye bunlar farklı rakamlar numaralar. Özü zevci rakamları seviyorum ama bir rakamı çok seviyorum. Bilmem. Ne için acaba? Bilmem, çok seviyorum. Numara bir olasın halde bence yani. Çok seviyorum özü. Çalışırsan numara bir olasın ama güzel bir şeydi. Başarılar dilerim sana. İnşallah hayatım, sağ olun. Başka numara? Başka... Neden böyle tefaül edesen? Dört. Dört. Dört bakalım ne çevirip sağ için. Bir diyelim bir sıfa kanşaldaki insanda koyarsan seversen özünü. Kız oğlu ya oğlan olur arkadaş yani. Sarahat. Sarahatı çok seviyorum. Bir insan bir gerek mi yakın olsun gerek mi bir sarı insan olsun. Yalan olmasın koy diyelim ne oldu. Sarah olsun daha iyiydi. Ne güzel. Sen var arkadaşlar da peki vardı mesela sarahatı yok saklar seni. Tabii, akit. Akit var. Ondan neyse uzak olasın. Yok, uzak olmam ama nerede? Yani, havalı öz, yani nece diyelim, yakın olum özne. Bakayım nerede, niçin böyle yerde, yani sorum özne. Ne güzel. Üç, şimdi iki bu numara oldu. Üçüncü numara nerede? Ne be geldi? Birden altıya kadar. İki. İki. Bakalım iki ne çevirip sen için. Bir konuya geldik, biraz diyebilir bir hassas konudur ki evlenmek, sevmekten yani taklidi. Vallahi özü her şey kısmetti. Yani dedim yani necə deyəgən edebilmek diyəgən. Sen hepsini daha fazla iyi görsen. Vallahi özü hepsi şanslı. özü diyebilir şanslı ama insan vardı mesela diğer ben taklidi isterim küçüğü bilmem sevmek. Ve diğerini yok. Özünü sevmekten. İnsan vardı diğer yok. Ben isterim yani sevdiğim insanı hayatım kemilliyim. Akil. Yani özü... her insanın bir kaidesi var diyebilir. Bəli, bəli. Özü sevdiğim bir insan daha iyiydi. Çünkü özü tanısan özün yani tabiatı bilsen. Ve onca da bir tesiri var yani. Bir insan geldi, garip insan taklidi yani şeydi. Ama ne adı yani bir şey bilmiyorsan özüne, tabiatı bilmiyorsan, bir fikri yoktu özüne. Onun için yani ben diyorum, ha, sevmek daha iyi. Peki bu eylem yolunda sorum sana, evlenmekten nece görsen özüne. Bence başar, yani zahmet, başarmazsanız hiç zahmet bir işti yani eylem her nece olsa. Nece görsen özün sen? Özü necə deyəgən bir insan əgər istəyirsə sənə hər şeydə gərək mi təqabül etsin? Təqabül etsin sən. Bələdən gəhə. Bələdir. Fə necə deyəgən, yəni gərək mi hər şeydə təqabül edirə, muvaffaq edirə. Çünki sən, yəni biz sən bir mühtərəm bir yeri gətsən. Yəni öz-özün... Bir insanla yaşan təqdir edirsən. Əkir tabən, mühtərəm bir yeri gətsən, öz-özün mühtəşəmdir. Yəni qız necə deyəgən, yəni bir müəddəb bir qızdır və ətiyyədir, yəni çox normaldır. Ne güzel. Məncə də, yəni məcəndə biraz zəhmət, küçük, hər necə olsa, yəni,
Nişin zahmeti koyduyağın ki vaxt iş fazladı, evlilikten biraz zordu. Yani ister insan bir ömre yetişsin, hem evlilik başarsın hem de eylem yolunu başarsın. Çünkü iş çoktu yani. Bence. Bence budur yani. Neyse, numara daha seçeğin ya, bəs. Kefudi hayatım, bəs kefudi. Yok, sana koyarım bizi bir kere. Etiyade, 80 alın. 6, 6? 8 alın. 6. Ha, 6. Ha. Altına alın. Tamam. Yola altına. Bir dilek dediler sana tut. Bir necə deyəğin, bir məsbah sihri çıxsa üçün deyət sənə bir umniyyə tut. Bir dilek tut. Nə seçəsən, nə fikri də vardı, hazırsan təhqiq olsun. Birinci şeydə gərək mə, əgər çıxdı bu məsbah sihri çıxdı mənim üçün, həs edirəm doktor cəməyə olun. Ne güzel. Para mara bir milyon falan istemesin. Özü geldi. Özü geldi. Yavaş yavaş geldi. Hoş bir fikir. Çok çok yani. Beğendim. İnşallah sana da muvaffak etsin. Master oksan, bitirsen. Hayatım. İnşallah güzel bir sohbet sağlayın. Ama sohbetimize devam edirik. Okey, tamam. Geçerim bir kısa bir araya. Sonra ardından sohbetimize tekrardan devam edelim. Evet efendim, programımız kaldığı yerden sizlerden devam edirik. Hemen güzel kahvamız içtiğimizden sonra, güzel sohbetimizi yaptığımızdan sonra Vegas Lugantası'na tabii ki çok teşekkür ederiz. Güzel kahvanı yaptılar bizim için. Reunite kahve kedi. Çok güzeldi, Allah sağlık. Programı kedi bir fincan kahve. Tabii ki güzel kahvamızı içtiğimizden sonra geçen gün kemeliyen sohbetimizi. Bu güzel cavda birlik bahar geldi. Sefreye çıkmışsın ya hele. Vallahi indiden hala çıkmamışam. Çıkmamışam. Güzel ister bir toplantı edelim. Sefere çıkalım güzel cevabı. Fəlan, bu cevabı çok güzeldi. Gerek mi bir küçük sefere hazırlayalım. Çağırın hepimiz. İnşallah. İnşallah. En yakın zamanda. Çok güzeldi. Peki sohbetimiz kəmeliyəğin. Biraz sorum senden ki, kadınların məsələn ne görsən sən bizim Türkmen kadınlar. İndi biz yengi görürük. Çox ələm yoluna girirlər, media yoluna girirlər, sosial mediyaya girirlər. Sən rəyüdə ne görsən bu olduqlarını yengi? Bir həkis sosial mediyada çox güzəldir. Bir tatavar edəğin özünə, öz-özün, yəni necə deyəğin, ən tariqə sosial mediya öz-özün tatavar edirir. Fəqlən, yəni, ən tariqə təvasıl ictimai edəyə çox güzel bir şeydi. Zaten çok kızlar görürük. Çok güzel görürük. Özellikle daha fazla tatuvar edirlər. Bence yani güzel bir şeydi. Aynı vaxtda TikTok yolundan, Instagram yolundan bazı kızlar vardı, bazı mühtəva yapırlar ki faydası var insanlara. Bu çok önemli. Tabii ki insan eylemi bir şey faydası olsun kanşarına, gören özünü bir fayda bulsun özüne. Yani olmasın mücadele yüzdü, biz çıxır kameraya şey edir falan. Zaten her programında ikid bir hedef var. Bizim de zaten bu hedefimiz bu güzel programda. Teşvik edelim. Qadınları daha fazla gəlsələr eləmə, daha fazla bilsələr eləmlərinə döyü küçü. Çox eləmin qadın biraz bizim müştəməmizdə şəbidir deyəkən. Hə, şəbidir. Biraz eləm daha fazla şey etməzlər. Amma biz həz edirik buradan bütün seyircilərimizə deyəkən aynı vaxtda. Yəni, eləm bir başqa bir, məncə çox sevərəm özünü. Bəli, mən də. Yəni, eləm mənim üçün çox, yəni, ən güzəl şeydir həyatımda oldu ki, mən eləmə girdim, eləmə bitirdim. Rabbim muvaffaq etsin sənə, inşallah, hayatım, sənə. Sənə inşallah təmənni edərəm də görüm üstü yerlərdə, magisterianı bitirsən falan. Əmin, inşallah, hayatım, çox məmnun, sənə də inşallah. Hayatım, sağ olasan, çox təşəkkür edərəm. Çox məmnun, sağ ol. Peki, geçəyəm, məsələn, sən kamerədə bəzi vardı, normalda deyərlər özünə sən zəifsən, kamerədə sən müziqsən, belə bir şey olub sənə. Olub, olub, olub. Bəzi kərə mən görürəm, öz-özüm görürəm, müraciət edirəm, o videonu görürəm. Bəzi kərə görürəm, mən səmiz çıxmışam. O, belə kamerə, yəni necə deyəğin uzaqdır, o şeydir, yəni işqələt olur. İşqələt olur. Amma nədir, bugün, yəni necə deyəğin bir fayda var idi. Onların qələtləri əldə etmərik. İadə. Aynı vaxtda bildiğimi görür radyoda biraz farklı ki səsə daha fazla
ehtimam olur. Sən də çalışsan ki, səsin fazla ehtimam edəsən özünə. Səsim, biz sizsən, yəni, səsim də çox, yəni, siz necə deyərdən, üskür dəqiq, və ələn üçün çox iyidir, gərək mi? Səsu, necə deyərdən, üskür qalı. Üskür qalı, üskür qalı, tabi ki. Hani deyərlər, qızlarının səslərini azıq istər bir səs. Nəziksiz, əfərin, istər bir səs doğru olsun, xasən irədə, çox önəmli bir şeydir. Səudən də sunucu olduğu bildiğim görə səsi çox irəidir. İstər biraz özdə yetişəsən səs doğru da, yəni, çalışasan daha fazla səs doğrunu şeydəsən. Peki, geçərin bir qısa bir araya, sonra ardından sizlərlə tikardan davam edəlim. Əbət əfəndim, proqramımız qalqı ilə sənə davam edir, güzəl sohbatımız Bara müsafirinlə. Bara müsafirinlə, dur, iadə. Gələ, gəl. Əbət əfəndim, proqramımız qalqı ilə sizlərlə davam edir. Həmin geçəqən sorum sənə ki, sən bu yolda məcəl ələmdə qoyyaqın. Bir, oldu sənə heç, məsələn, bir məqif ki, proqram asnasında ki, çox oğlu bələ yəni, normal bir şeydir. Nə oldu sənə, acəbə, biraz komik qoyyaqın, yəni proqramı durdu, bir sıxıntı çıxartacaq yəni. Təbii, oldu, əkid. Bunlar necə deyəqin, ətiyyəli bir şeydir. Olu, yəni, həpinizdə olu. Bir gün aynən bəzə çıxmışdıq, bir fəriyə qalıbdı, bəzə çıxmışdıq, rəngrəyti düşdü, aynən. Əyid bir şey olmadı, həmdillər, hə. Bir məqif də oldu, mənim üçün aynən təliqatı oxudum. Ələm gəl, xəstə şey, necə deyəqin, sələşirlər, əfərim. Fədədlər, yəni, təliqatını şey oxumusuz, nəşin bir təliqə yolu yəbisiniz üçün oxumusuz. Deyirəm, oğlu ərtənət yoxdur, o bir haqqına ərtənət fəcətən durdu. Bəzi kəri oğlu da, hani yorumlar yazarlar, ibəs ondan sonra da sən ərtənət ağır olduğuna, yəni baxasan resmi görmüsən, yəni baxasan adını görmüsən, çox oğlu bələ. Fəalən, oğlu. Onun üçün biraz radyoda daha fazla şey olur, bizim televizyonda onca sıxını çəkməyərək ki, o qədər ki, onu tarıq mübəyini samıta qoymaram. Samıta qoyaram. Çarlar müsafirin şeyi. Amma ətiyyədi bir şey. Ətiyyədi bir şeydir, çox normaldir. Hə, çox normaldir. Amma bu rənglərin etmalı iyidir siz. Allah rəhmətdir bizə. Allah rəhmətdir siz, zaten çox şeydir. Əcəbə, sən nəyə ətimədə etsən, məsələn, elbisəyi? Biz bildik, zaten ələmdə çox mühimdir, matar qoyyağın. Nəyə ətimədə etsən, məsələn, rəng seçməkdə, elbisəyi, məsələn, şeyində? Mən zaten elbizə üzərində sələşərək, rəsmi əsbablar çox sevirəm. Zaten ələmiyyə daha fazla məncə uyar rəsmi. Daha fazla, güzəldir özünə. Daha güzəldir. Xəstən tənsiq əlvanı, yəni, deyəm, fəmbə güzəldir, belə qərə, bunun şəxsiyyəti çox, yəni... Kibardır, deyə bilə. Kibar, hə, bələ. Fəmbə də biraz üzü açar, indi bir gündə fəmbə girib sən bizim üçün bahardır da. Çox sağ ol. Hayatım, güzəl gündə, bu güzəl cavda fəmbə də girib sən bir gül kimi bahar xədəm bizim üçün. Əki, bir təfaül var içində. Bələdir, bir icabi bir səbəhdən başladıq. Peki, dediğim kimi, çox-çox başarılar dilerim sənə, inşallah ülke geri görürüm sənə. Ama her insan mesela öz-özün görər, bir, deyə bilir, bir 5 il sonra haradadır. Məsələn, indi mən deyərəm, məsələn, harada görürəm öz-özüm, bir 5 il sonra, o bir 10 il sonra nə istəyirəm təhqiq edim? Əcəbə, sən harada görürsən öz-özüm? İnşallah, inşallah, yəni, ciddiyəqin, daha fazla tatavur olam, ehtimal idarədə nəql olam, bir qanavat falaya nəql olam, magistrə bitirmişəm inşallah, tıxtarda axıyım inşallah, və çox, yəni, şeylər dəkşilir. O gün haqqına, inşallah. Yəni, həzəyət səndə uyudda, məsələn, çalışmaq daha fazla qulatlı. Əkid, inşallah. Proqramlarda. İnşallah, əkid. Daha qulatlı olun, daha ictimai olsun. Hə, amma sosial media nəhiyyəsində? Sosial media, onda, yəni, tamam, İnstagramda, Facebookda. Yəni, hədəfdə kəsəm, çox mənasat vardır, məsələn, yapırlar video, Reels-dır, İnstagramda şeydir, çox müşahidət gətirir, amma TikTok-da aynı vaxtda. Belə bir fikrə yoxdur, yəni YouTube-da aynı vaxtda. YouTube, bəli, düşünmüşəm YouTube-da, inşallah. Güzəl, güzəl bir projədir, aynı vaxtda bizim zaten insanlarımız çox sosial mediyaya daha fazla yaxınlar. Bəli, tamam. Yəni,
biraz daha fazla koydu. Yani yaxındır aləmə. Yaxındır aləmə aynı vaxtda. Bəli. İnşallah Allah kərimdir. İnşallah. Peki sayın seyircilerimiz, bir kısa bir aradan sonra tekrardan sizlerden döndük misafirimizden. Şimdi de sorum sana ki, mesela bizim ömrümüzdeki insanlar, gençler, yani, öz-özlerini bazı var kadınlardan, kızlardan görürüm çok, bitirirler üniversitini. Ondan sonra baksan özlerini tatuik etmeler, yani sevdikleri işte çalışmalar diye bilmem ehliyetin doğru var ama insan da özü içinde bir defa olsa daha fazla özünü tatuik edebilir, daha fazla CV'sini kuvvetli edebilir. Acaba sen onun hatun neydi bu yenge kanlara CV kuvvetli etmekte, öz özlerini daha fazla tatuik etmekte? Böyle. İndi gençler bu kadar hepimiz, yani gençlerimiz, vaktimiz, vaktları şey istiqlal etmeler özün. Yani oynamaktan, arkadaşlarla çıxalım, bilmem ne, onları necə deyəyim, bir fayda yoxdur özünə buna. Və dövrəyə gedəyəm, məsələn, və təlim lügət oxuyağın. Bir fikrə tətavul, indi ərtəmək, maşallah, heç qüsur etmirəm. Yəni, baxağın, heç şey... Heç şey var, deyəyim. Heç bir şey var. Onlar da edə bilək, məsələn, əhlətimiz qəbul etmirlər. O, məsələn, parası yoxdur, imkaniyyat yoxdur, məsələn, çıxar bir dövrəyə, bir tedrib bir yerə. Bizim dövrəqdə çox, məsələn, dövrət açıldı. Aynı vaxtda bəzi insanlar vardı, amma öz yerimə alışmışam, gərək yoxdur. Amma belə deyək ki? Belə deyək ki? Bildiğimə qədər insan istər hər vaxt CV-sini kuvvetli etsin, özünü daha fazla kuvvetli etsin, daha fazla çalışsın. Daha fazla tatlı deyək. Çox insanlarda yoxdur. Əki, tamam. Qızlarımız da biraz bu şeydən uzaqlar yani. Səhəmi salamız özlərinə, amma bu şeydən biraz uzaqlar. Və həz edirəm, xasən media yolunda çalışmağa, nə desən özlərinə? Özə bizənlə, yəni, biz həbimiz biləqən, indi necə deyəqən, əyyən bir müştəmətdə təthiri var, əhlətimizdə təthiri var, amma nədə insan gələk öz-özün hafız edirə, öz-özün tatavar edirə. Yəni, məsələn, bir yeri qalmam, özüm tatavar edirəm, özüm çox necə fikrim daha tatavar edirəm özün. İndi bəzi şey var, kitab-məkitab, məcələ oxuyurlar. Məcələ elektroniyə vardı. Məcələ təqaf olur, hə, gələk mə? YouTube-də falan. YouTube-də, maşallah, qüsur etməyib, yəni, hər şey var özünə. Və onu da əhtimədə edə bilək, yəni. Çox gəzəl. Buradan zaten bizim bu proqramda hədəfimiz, tək hədəfimiz qızlar daha fazla dəstəkləyəyən. Yəni, bizə də zaten bir şey istəsələ, biz qüsur qoymaraq özəyədən. Aynı vaxtda sevarıq Türkümən qadınları, əvvələ üstkə giyərdə görəyəyən. Biz zaten Türkümən gəncləri istər özümüz daha fazla tatu edəyəyən, qadınlar yəni daha fazla çalışan bu məcəldə, xasən iələn yolunda. Peki, çox güzəl bir sohbat idi. Çox məni, sağ ol. Çox bəgəndim, çox qəbul etmək və dəvətimi. Çox təşəkkür edərəm, təkrardan. Çox məni, sənə də Allah muvaffaq etsin sənə, Qadir də. Bu güzəl bir proqram bir gün yaptıq. Mən çox bəgəndim. Bu güzəl cavab, təbii ki, tamam, çox xoşdur. Çox xoşdur. Çox məmnun bu güzəl bir istidafadır. Rabbim muvaffaq etsin sizə, hər yeri geçsin inşallah. Çox məni sizə. Sağ olasın, hayatım. Çox hoş gəldim, təkrardan proqramıma. Peki, sənin sözlərimiz buraya qədər proqramımızın sonuna gəldik. Bu vaxtımız baya-baya doldu. Bəkiləm bizi yeni bir bölümdən, yeni bir misafirdən, yeni bir Konidan bir fincan qəhvə proqramında mən sunucunuz yine o dışlı Allah'a emanet qalın.